Hello everyone, herkese salamlar. Yeni 5-ci ingilis dili dərsliyinin növbəti dərsini keçirik. Unit 8, Lesson A, 8-ci bölmə, 1-ci dərs. Bölməmizin adı Sweet Home, şirin vətəndir. Home sözü sizi çaşdırmasın. Home həm ev, həm yurt, həm də vətən sözlərini əvəz edə bilir. Dərsimizin adı isə Different Homes. Fərqli yurtlar. Birinci tapşırığa baxırıq. Match the words to the pictures. Sözləri şəkillərlə uyğunlaşdırın. Gəlin ilk öncə sözlərin tərcüməsinə baxaq. Town kiçik şəhərə deyilir. Village kənd. Lake göl. Skyscraper göydələn. Mountain dağ. City isə böyük şəhərə deyilir. Baxırıq. Town sözünə, yəni kiçik şəhər sözünə. Hara uyğun gəlir? Üçüncü şəkil uyğun gəldiyi üçün 3 yazırıq. Village kənd deməkdir. Birinci şəklə uyğun gəldiyi üçün 1 yazırıq. Lake göl deməkdir. Dördüncü şəklə uyğun gəldiyi üçün 4 yazırıq. Skyscraper göydələn. İkinci şəklə uyğun gəldiyi üçün 2 yazırıq. Mountain, dağ. Altıncı şəklə uyğun gəldiyi üçün 6 yazırıq. City, şəhər deməkdir. Böyük şəhər nəzərdə tutulur. Beşinci şəklə uyğun gəldiyi üçün 5 yazırıq. İkinci tapşırığa baxırıq. Read comments on Jack's blog and answer the question. Jack'in blogundakı şərhləri oxuyun və suala cavab verin. Gəlin birinci şərhdən başlayaq. From Hasan, Hasan tərəfindən olan şərhdir. I live in a small village near Lake Maral. Mən Maral gölü yaxınlığındakı kiçik kənddə yaşayıram. It's very beautiful here. Bura çox gözəldir. My family has a small farmhouse on the hill. Mənim ailəmin təpədə kiçik ferma evi var. We have a very big garden. Bizim çox böyük bağımız var. My father works on the farm. Mənim atam fermada işləyir. I help my father after school. Mən məktəbdən sonra atama kömək edirəm. I have a lot of friends. Mənim çoxlu dostlarım var. We all love fishing together. Biz hamımız birlikdə balıq tutmağı sevirik. In fine weather we play football. Yaxşı havada biz futbol oynayırıq. A lot of tourists come to our village. Bizim kəndimizə çoxlu turistlər gəlirlər. They enjoy fresh air and delicious food here. Onlar burada təmiz havadan və dadlı yeməklərdən həzz alırlar. Keçək ikinci şərhimizə. From Leo. Leo tərəfindən yazılmış bir şərhdir. I live in Whistler, Canada. Mən Kanada'da Whistler'da yaşayıram. It is a small mountainous town. Bura kiçik dağlıq şəhərdir. My neighbors are very friendly. Mənim qonşularım çox dostcanlıdırlar. People are very fit here because we spend a lot of time outside. Buradakı insanlar çox fitdirlər və ya çox formadadırlar da demək olar. Çünki biz çöldə çox vaxt keçiririk. We love biking, skiing and spending time in the mountains. Biz velosiped sürməyi, xizək sürməyi və dağlarda vaxt keçirməyi sevirik. Every year millions of tourists visit my town to see food festival, world ski and snowboard festival. Hər il milyonlarla turist yemək festivalını, dünya xizək və qar lövhəsi festivalını görmək üçün mənim ölkəmi ziyarət edirlər. There are always a lot of concerts in my city. Mənim şəhərimdə həmişə çoxlu konsertlər olur. I don't like concerts. Mən konsertləri sevmirəm. They are very noisy. Onlar çox səsküylüdürlər. Üçüncü şərhi oxuyaq. From Helen. Helen tərəfindən yazılmış bir şərhdir. I'm writing from Chester. Mən Chester'dan yazıram. It's very beautiful city in Great Britain. Bu, Böyük Britaniyadakı çox gözəl şəhərdir. There are ancient city walls in our city.
Bizim şəhərimizdə qədim şəhər divarları var. My friends and I like walking along the wall in our free time. Mənim dostlarım və mən boş vaxtlarımızda divarlar boyunca gəzməyi xoşlayırıq. My favorite place is the Cheshire Workshop. Mənim sevimli yerim Cheshire emalatxanasıdır. Children go to different master classes there. Uşaqlar orada müxtəlif usta dərslərinə gedirlər. There are a lot of fun activities in Cheshire Workshop. Cheshire emalatxanasında çoxlu əyləncəli fəaliyyətlər var. There is also a playground. Həmçinin oyun meydançası da var. I love Chester. Mən Chester'i sevirəm. Keçək növbəti səhifəmizə. Üçüncü tapşırımıza baxırıq. Read the text again. Mətni yenidən oxuyun. Are the true or false? Cümlələr doğrudur yoxsa yanlışdır? Gəlin baxaq. Lake Maral is close to Hasan's house. Maral gölü Həsənin evinin yaxınlığındadır. Close yaxınlığında deməkdir. Yes, it's true. Bəli, bu doğru cümlədir. İkinci, Həsən plays football with his friends in rainy weather. Həsən dostları ilə birlikdə yağışlı havada futbol oynayır. No, it's not true. Xeyr, bu doğru deyil. It's false. Bu səhvdir. Əslində isə olmalıdır. Həsən plays football with his friends in fine weather. Həsən dostları ilə birlikdə yaxşı havada futbol oynayır. Üçüncü, people in Whistler do a lot of outdoor activities. Whistler'dakı insanlar çoxlu çöl fəaliyyətləri ilə məşğul olurlar. Yes, it's true. Bəli, bu doğrudur. Dördüncü, Leo goes to many concerts. Leo çoxlu konsertlərə gedir. No, it's not true. Xeyr, bu doğru deyil. It's false. Bu səhvdir. Əslində isə olmalıdır. He doesn't like concerts. O, konsertləri xoşlamır. Beşinci, Helen is in Chester. Helen Chester'dədir. Yes, it's true. Bəli, bu doğrudur. Altıncı, there are a lot of playgrounds in Cheshire Workshop. Cheshire emalatxanasında çoxlu oyun meydançaları var. No, it's not true. Bu doğru deyil. It's false. Bu səhvdir. Əslində isə olmalıdır. There is a playground in Cheshire Workshop. Cheshire emalatxanasında bir oyun meydançası var. Dördüncü tapşırığa baxırıq. Read the sentences. Cümlələri oxuyun. Who says them? Onları kim deyir? A variantına baxaq. Winter is very beautiful here. Burada qış çox gözəldir. Tourists also like winter because they enjoy skiing. Turistlər də həmçinin qışı xoşlayırlar, çünki onlar xizəkdən həzz alırlar. Bu kimin şərhində idi? Əlbəttə ki, Leonun şərhində idi. Ona görə A yazırıq. B-yə baxaq. It's very big. O çox böyükdür. There are always many children there. Orada həmişə çoxlu uşaqlar olur. Bunu isə Helen Cheshire emalatxanası haqqında danışarkən demişdi. Ona görə də bura B yazırıq. C variantına baxaq. We have a nice garden. Bizim gözəl bağımız var. There are a lot of fruit trees there. Orada çoxlu meyvə ağacları var. My father teaches me to look after trees. Mənim atam mənə ağaçların qayğısına qalmağı öyrədir. Bunu isə Həsən dediyi üçün C yazırıq. Beşinci tapşırığımıza baxırıq. Read Nazrin's comment in the forum. Nazrin'in forumdakı şərhini oxuyun and complete it with the words in the box. Və onu qutudakı sözlərlə tamamlayın. İlk öncə gəlin qutudakı sözlərə baxaq. City şəhər, tall hündür, garage, garaj, balcony, balkon və ya eyvan, skyscrapers, göydələn deməkdir. I live in Baku. Mən Bakıda yaşayıram. It's a very beautiful. O çox gözəl nədir? Şəhərdir olmalıdır. Ona görə birinci boş qalan yerə city uyğun gəldiyi üçün bir yazırıq. There are a lot of here. Burada çoxlu nə var? Bu sözlərdən yalnız skyscrapers, yəni göydələnlər uyğun gəldiyi üçün 2 yazırıq. Orada çoxlu göydələnlər var. They are very, onlar çox necədirlər? Əlbəttə ki, hündürdürlər. Ona görə burada 3 yazırıq.
My home is in one of these buildings. Mənim evim bu binalardan birindədir. Many people have, çox insanların burada nəyi var? Olacaq əlbəttə ki, garaj. Yəni, garajları var. 4 buraya yazırıq. They keep their cars here. They. Onlar öz maşınlarını burada saxlayırlar. Demək, doğru variantı yazmışıq burada. I can see the Caspian Sea from my... Mən Xəzər dənizini hardan görürəm? Əlbəttə ki, olacaq. My balcony. Mənim eyvanımdan görürəm. Ona görə də burada 5 yazırıq. 6-cı tapşırığa baxırıq. Put the words in the right order. Sözləri düzgün ardıcılıqla yerləşdirin. Then listen and check your answers. Sonra dinləyin və cavablarınızı yoxlayın. Birinciyə baxırıq. Xınalıq, village, kənd, in içində, is, dırdır xəbərli şəkilçisidir. E artikldir. Quba isə Azərbaycanın rayonlarından biridir. Demək, burada mübtədamız nədir? Xınalıq, is a village in Quba. Xınalıq Qubada bir kənddir. İkinci, tall hündür, my mənim, si görmək, I mən, buildings bina, balcony eyvan, from'dan dən, can isə bacarmaq bilmək deməkdir. Demək, burada mübtədamız I-dır. I can see, mən görə bilirəm, tall buildings, hündür binaları, from my balcony, mənim eyvanımdan. Demək ki, mən eyvanımdan hündür binaları görə bilirəm. Üçüncü, have var, I man, hill təpə, small kiçik, farmhouse, ferma evi, on isə üstündə deməkdir. Müftədamız yenə də I-dır. Olacaq, I have, mənim var, a small farmhouse, kiçik ferma evim, on the hill, təpədə. Mənim təpədə kiçik ferma evim var. Dördüncü, Z artikldir bilirik ki, go getmək, in içində, mountains, dağlar, we, biz, skiing, xizək deməkdir. Demək, burada da mübtədamız we-dir. Biz, we, go, skiing, biz xizək sürməyə gedirik. In the mountains, dağlarda. Biz dağlarda xizək sürməyə gedirik. Beşinci, maral. A lake, göldür, is beautiful, gözəl. Demək, burada necə olacaq? Maral is a very beautiful lake. Maral çox gözəl göldür. Altıncı, they are in, içində deməkdir, parks, parklar, a lot of, çoxlu, my, mənim, our, town. Town isə şəhər deməkdir. Demək, necə olacaq? Cümləmiz they olduğu üçün görünür ki, cümləmiz there is there ilə başlayır. Olacaq, there are a lot of parks in my town. Mənim şəhərimdə çoxlu parklar var. Track 53. 1. Xınalıq is a village in Quba. 2. I can see tall buildings from my balcony. 3. I have a small farmhouse on the hill. 4. We go skiing in the mountains. 5. Maral is a beautiful lake. 6. There are a lot of parks in my town. 7-ci tapşırığa baxırıq. Ask and answer the questions. Soruşun və suallara cavab verin. Suallarımıza baxaq. Do you like cities, villages, towns? Siz şəhərləri, kəndləri və ya kiçik şəhərləri xoşlayırsınızmı? Why nə üçün? Why not nə üçün? Və ikinci sualımız. What can we do in cities, villages, towns? Biz şəhərlərdə, kəndlərdə və yaxud da kiçik şəhərlərdə nə edə bilərik? Bunun barəsində özünüz öz fikirlərinizi yazmalısınız. Çünki mən artıq cavabları desəm, bu bir şablon yaradar. Öz fikrinizi ifadə etməyə bacarmalısınız. 8-ci tapşırığa baxırıq. Write your comment on online forum.
Online forumda öz şərhinizi yazın. Use vocabulary from this lesson. Bu dərsdəki lüğətdən istifadə edin. Today's questions. Bugünün sualı: Where do you live? Sən harada yaşayırsan? What do you like doing there? Sən orada nə etməyi xoşlayırsan? Bu da yenə də sizin yazacağınız şərh olmalıdır. Hər hansı bir online foruma qatıla bilərsiniz. Orada öz yaşadığınız yerlə bağlı fikirlərinizi bölüşə bilərsiniz şərhlərdə. Məsələn, cavab verə bilərik ki, I live in Baku. Mən Bakıda yaşayıram. Və yaxud da ikinci sualın cavabı olaraq deyə bilərik ki, I like walking. Mən gəzməyə xoşlayıram. Və yaxud da I like biking. Mən velosiped sürməyə xoşlayıram. Bu cür ifadələrdən istifadə edərək kiçik də olsa cümlələr qurmalısınız. Sonuncu tapşırığa baxırıq. Find grammar mistakes. Qrammatik səhvləri tapın. Birinci cümləmizə baxırıq. My house is in the hill. Mənim evim təpənin içindədir kimi tərcümə olacaq. Ona görə bu cümlə doğru deyil. Burada in sözünün yerinə on sözünü işlənməlidir. Yəni təpənin üstündədir. İkinci cümləmiz My car is on the garage. Mənim maşınım qarajın üstündədir. Bu da doğru deyil, çünki qarajın içində olmalıdır və onun yerinə in sözündən istifadə edirik, qarajın içindədir. Üçüncü, the air is fresh at villages. Kəndlərdə hava təmizdir. Burada isə dadə, yəni ətdən istifadə etməməliyik. Kəndlərin içində hava təmizdir olmalıdır. Ona görə in sözündən istifadə edirik. Dördüncü, a lot of tourists come in our city. Çoxlu turistlər bizim şəhərimizə gəlirlər. Burada isə in sözünü işlənə bilməz. Harasa getmək barəsində cümlə qurarkən biz orada to sözündən istifadə edirik. To, a, ə, ya, ya istiqamət bildirir. Yəni, turistlər bizim şəhər istiqamətində gəlirlər kimi tərcümə olunur əslində. Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanalıma abunə olmağı və bəyənməyi unutmayın. Goodbye!